vaxtınız xeyir olsun, əziz balaca dostlarımız və bizim sevimli Tıq-tıq xanım. Hər vaxtın xeyir olsun, Pərvin bacı. Hər vaxtınız xeyirli olsun, balaca dostlarım. Tıq-tıq xanım, sən mənə de görüm, sən bugün necəsən, əhvalın necədir? Heç soruşma, bugün çox səbirsizəm. Çünki bilirəm ki, bugün bizə maraqlı bir nağıl danışacaqsan. Bəs sən bilirsən ki, bizim nağılımız nə haqqındadır? Bəli, bilirəm. Ağaclar haqqında. Yox, yox. Düz demədim. Oyuncaqlar haqqında. Yox, yox. Oy, deyəsən, unutdum axı. Nə haqqındadır? Narahat olma, Tıq-tıq xanım. Mən deyərəm, bizim nağılımız nə haqqındadır. Bugünkü nağılımız təbiət və təbiətlə yenicə tanış olan bir dostumuz Kamran haqqındadır. Ha, nə maraqlı. Çox maraqlı. Onda başla, səni dinləyirik. Başlayaq. Biri var idi, biri yox idi. Qonşu kəndlərin birində bağçada oyun oynamağı çox sevən Kamran adlı bir uşaq yaşayırdı. Kamran hər gün rəngarəng kəpənəklər, qızıl güllər və çiçəklər arasında qaçırdı. Təbiətlə ilk dəfə tanış olan Kamran hər dəfə sıçrayan bir qurbağa və ya otlayan bir inək gördüyü də sevinərək hər şey nə qədər gözəl və əyləncəlidir deyə düşünürdü. Onsuz da elədir. Bilirsən, mən də təbiəti çox sevirəm. Həyətdə oyun oynamaq və qaçmaq mənim ən böyük əyləncələrimdən biridir. Tıq-tıq xanım, bəs nağıllar? Sən axı deyirdin ki, nağıl dinləmək mənim ən böyük əyləncəmdir. Uy, hə, o da var, əlbəttə ki, o da var. Yaxşı, nə deyirəm ki, davam et nağılımıza, davam et. Belə, günlərin birində Kamran qəflətən qarşısında bir dələ gördü və arxasınca qaçaraq gül bağçasına gəlib çıxdı. Burada çox gözəl qızıl güllər gördü. Onları bir az seyr elədikdən sonra qoparmaq istədi. Amma barmağına bir tikan batdı. Çox ağrıyırdı. Kamran ağlamağa başladı və evlərinə qaçdı. Vay, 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 yazıq Kamran. Çox məyus oldum. Kamranın ağladığını görən anası, nə oldu oğlum, niyə ağlayırsan deyə soruşdu. Kamran dedi, mən qızıl gülü qoparmağa çalışarkən onun tikanı barmağıma batdı. İndi isə çox ağrıyır. Anası isə, oğlum, biz gülləri seyr eləyə bilərik, amma onlar qoparılanda yox, öz budaqlarında daha gözəldirlər, dedi. Kamran isə, bundan sonra sənin dediklərini eləyəcəm, anacan, dedi. Afərin sənə, Kamran, afərin sənə. Anası isə, o zaman sən mənə de görüm, bugün sən nə öyrəndin, deyə soruşdu. Kamran isə, bitki və heyvanları, həmçinin bütün canlıları qorumalıyıq və onları heç vaxt incitməməliyik, deyə cavab verdi. Canlıları incitmək, gələcəkdə insanlara zərər verə bilər. Belə. Çox gözəl və çox maraqlı nağılıydı. Buna görə sənə təşəkkür edirəm, Pərvin. Mən də sənə və balaca dostlarımıza diqqətlə dinlədikləri üçün təşəkkür edirəm. Bəs Tıq-tıq, biz bugün nə öyrəndik? Biz bugün təbiətdə olan canlıları incitməməyi, əksinə onlara qayğı göstərməli olduğumuzu öyrəndik. Afərin sənə, Tıq-tıq xanım. İndi isə balaca dostlarımızla sağollaşmaq zamanıdır. Gələn nağıllarda görüşərik. Sağ olun dostlar, görüşənə dək. Sağ olun. Həlləyik.